Məktəblərin açılmasına az vaxt qaldığı bu günlərdə valideynlər məktəb bazarlığına tələsir. Hər kəs çalışır ki, aldığı mal həm keyfiyyətli olsun, həm də büdcəyə uyğunlaşsın. Bəs bunun üçün hansı məqamlara diqqət eləmək lazımdır, bunu araşdıracağıq. Düzdür, paytaxtda məktəbli ləvazimatlarının satışı bir çox məkanlarda, yarmarkalar ticarət mərkəzlərində həyata keçirilir. Keyfiyyətli, eləcə də fərqli çeşidlər tapmaq istəyənlərin əksəriyyətinin üz tutduğu yerlər isə məktəbli mağazalardır. Çantalar 60 və 400 arası dəyişir. Əsasən Türkiyədən və Rusiyadan gətirilir. Qələmqablar 10 və 30 arası dəyişir. Karandaşlar 40 qəpikdən başlayır, 2 manata qədər. Qələmlər də həmçinin. Dəftərlər 40 qəpikdən 10 manata qədər davam edir. Ölçüsünə və vərəq sayına görə qiymətlər dəyişir. Məktəb bazarlığında seçiminə ən çox vaxt sərf edilən ləvazimat isə məhz çantalardır. Ekspertlər tövsiyə edir ki, çantanın keyfiyyətindən əmin olmaq üçün əvvəlcə onu nəm salfetlə silin. Gördüyünüz kimi nəm salfetdə heç bir rəng qalmadı. Bu da çantanın keyfiyyətini göstərən birinci əlamətlərdəndir. Pis qoxu gəlirsə çantadan. O deməkdir, turlantı materiallarından, neft materiallarından hazırlanıbdır. Karandaşların tez-tez qırılması, qələmlərin yazmaması məsələsi, yəni qurulmuş qələmlər olur və s. Bu kimi problemlər yaşanır əmtəyə bazarında. İstər çanta olsun, istər digər məktəbli ləvazimatları rəkləmə işində ağır metallardan istifadə olunur. Quruğuşun da çox zəhərli bir metaldır. Elə etmək lazımdır, uşaqların lamisə orqanlarına, əllərinə, ağızlarına bu rəhli metallar keçməsin. Təbii ki, seçim yenə məktəblilərin və onların valideynlərinindir. Ümumilikdə isə belə qənaətə gəldik ki, içərisi məktəb ləvazimatları ilə dolu bir çanta 60-80 manat arası dəyişir. Üstəgəl, yeni məktəbli formasını da hesablasaq, bir uşağın məktəbə hazırlaşması 100-150 manata başa gəlir. Nəzrin Məlik, Çingiz Qəniyev, Fərid Ələkbəli, Telesəhər.